Salam dəyərli izləyicilər. Buzovnada maşınla aptekə girdilər. Xoşbəxtlikdən xəsarət alan yoxdur. Ehtiyatlı olun. Dükkan arxasında istər qadın, istər kişi, hər kəs ehtiyatlı olmalıdır. Dərman almağa gedirik. Aptekə oğlanlar var, maşınla dərman almağa gedirik. Gördün ha sən Allah? İki saatlıq icazə alıb girib səhər. İki saatlıq icazə ilə buramır aptekə maşınla gedirik, tez bazar olsun. Necə qapılır azın elində də? Necə şirin işləmək, divara da dəyib, deyə olmayıb.